Güvənlik Fədayəlatının qoca ləqəbli avtari Tetibar Məmmədovun və onunla birgə cəza çəkən Əli Ağaminin həbsdən qaçmasına necə yardım etdiyi ilə bağlı yeni detallar üzə çıxıb. Lentazın əldə etdiyi məlumata görə avtari tetlərin xüsusi tipli vaqondan qaçmasının təşkilatçısı əslində birbaşa Fədayəlatın deyil. Bu işdə əsas iştirakçı dəstənin digər xanım üzvü Günayata Kişiyeva olur. Bildirilir ki, Günayata Kişiyeva son bir neçə ayda bir neçə dəfə qocanı həbsxanada ziyarət edib, onunla yaxın münasibəti olduğu görüntüsü yaradıb. Fədayəlatın isə bu işdə əsasən maddi dəstəkçi rolu oynayıb. O, Günayata Kişiyevaya qaçış planının baş tutması üçün lazım olan maddi dəstəyi verib. Əldə etdiyimiz məlumatda deyilir ki, planı həyata keçirmək üçün Günayata Kişiyeva əvvəlcədən Astaraya gedib və orada məhkumların gətirildiyi qatara minib. Daha sonra o nəzarətçilərlə əvvəlcədən razılaşdırıldığı kimi xüsus təyinatlı vaqona keçərək qocanın yanına girib. Şirvan şəhərinə qədər onunla birlikdə gəlib və orada qatardan düşüb. Bu vaxt ərzində isə o avtari tetlərin qaçması üçün lazım olan xüsusi açarı qocaya verə bilib. Etibar Məmmədov və Əli Ağami isə Bakı yaxınlığında həmin açar vasitəsi ilə xüsusi təyinatlı vaqondan çıxmağa müvəffəq olublar. Bildirilir ki, müğənni Fədayəlatında məhz Günayata Kişiyevanın ifadəsi əsasında həbs edilib. Bu arada Fədayəlatın istintaqda verdiyi ifadə də məlum olub. APA-nın məlumatına görə o ittiham üzrə özünü təqsirli bilməyib və ifadəsində plandan xəbərsiz olduğunu deyib, mənim etibarımdan sui istifadə ediblər. Onların qaçmaq niyyəti olduğunu bilməmişəm. Bunların heç birindən xəbərim yoxdur. Qeyd edək ki, Fədayəlatın təqsirləndirilən şəxs qismində cəlb edilməkdə barəsində Nəsimi rayon məhkəməsinin qərarı ilə 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, oktyabrın 23-də Bakı-Astara-Bakı planlı dəmir yolu qarovulu ilə xüsusi təyinatlı vaqonda Bakı şəhərinə müşayiət olunan 1980-ci il təvəllüdlü əvvəllər məhkum edilmiş hazırda Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə təqsirləndirilən Etibar Ələkbəroğlu Məmmədov və 1989-cu il təvəllüdlü əvvəllər məhkum olunmamış müxtəlif maddələri ilə təqsirləndirilən Əli Rasimoğlu Ağami müşayiət altından qaçıblar. Qaçan məhbuslardan Əli Ağami bir neçə gün sonra Şirvan şəhərində tutulub. Etibar Ələkbəroğlu Məmmədovun axtarışı istiqamətində tədbirlər davam etdirilir.